Kenan Zülfüqarlı Kürdəmir rayon təşkilatının Könüllü İctimai Nəzarət Birliyinin üzvü olaraq bu qaz sızması mənzərəsini çəkib mətbuat xidmətinə haradır bilmirəm, Kürdəmir rayon təşkilatına yollayacağım. Odur ki, Kenan Zülfüqarlı Kürdəmir rayon təşkilatının sədri. Sizdən xahiş edirəm. Baxın, bu bizim eve giden yol. Buradan gaz vurması kesir. Bak bu da bu. Bizim derbazamız. Sen biliyordur ki ise düşler. Bu yanında şehidimizin adını taşıyan Ramil Guliyev'in adına market. Bu gaz sızması demek olar ki 2 aydan yukarıda. Bak bütün mənzərələrə baxa bilərsiniz yer be yerdən. Hatta bak asfaltın bir dəqiqə göstərim. Asfaltın qırağında da həmin şeyler. Bak yağış yağanda boşalır, eylənir. Şurada Əmir rayon Qarasu kənd icra nümayəndə Elmdar Zülfüqarov'da müraciət etmişəm. Qarasu Belediyəsinə də müraciət etmişəm. Gaz işçilerine de müraciət eləmişəm, bildirişlərinə demişəm. 2 ay yarımdan yuxarıda bax bu dövlətin qazı bu qaydada. Həmin bax bu mənzərələr yer be yerdən baxa bilərsiniz. Ayrı-ayrı yerlərdən. Bütün demək olar ki, bütün nə qədər görünən ərazi var, hamısından qazsın. Xahiş edirəm, mən bu sizə yollayacağım, sizə mətbuat xidmətinə yollayırsınız. Hara yollayırsınız, daha o sizin ölçünüzdür. Yani müraciət eləmişəm, heç bir əsası yoxdur. Kəsbə dedik, elə bil ki, yəni sabah bir qaza olsa, o deyəcəklər ki, müraciət eləmə. Xahiş edirəm, bunu işıqlandırasınız. Mən Kenan Zülfüqarlı Kürdəmir rayon təşkilatının üzvü. Bu videonu mən sizə yollayacağım, sizə müəyyən qurumlara müraciət edib göstərə bilərsiniz. Bu en qəzalı vəziyyətdir. Yenə göstərirəm bu Qarasu yolu, bu market, bu həyat evləri, bizim şəxsən mən xüsusi evimə gedən yol, bu da qaz. Bu durba yəni belə keçir buradan. Qaz kattı. Bu yeraltı keçən qaz kattı partlayıb. Qabaq da 2 il bundan qabaq partlamışdı, müraciət eləmişdim, gəlib düzəltmişlər. Və 2 ildən də yuxarıda. Odur ki, xahiş edirəm, bu videonu işıqlandırasınız. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Mən Kenan Zülfüqarlı Kürdəmir rayon təşkilatının üzvü. Ne? Yandır.